Aleyküm selam ve rahmetullah. Faiz verenin yani faiz verenin cenazesini kılmak olar belki. Çünkü faiz veren yani dinden çıkmıyor, Müslümandı. Ama cadukar şek yoktu ki onun cenazesini kılmak olmaz. Doğrusunu Allah bilir. Ve aleyküm selam ve rahmetullah. Demeli kardeş, yani her şey yakin üzerinde kurulur. Eğer yakinle bilinse ki bu şeylere donuz piyidi, donuz yağıdır, bilmirəm nedir, katılarsa yemek olmaz. Ama yok böyle, yani yakınlık yoktursa, yani hiç kim değiller, hansı esasen değiller, nice değiller, neter değiller. Yani şek yoktu ki, yani onda yani ihtiyat elamağa ihtiyaç yoktu. Ama yakin bilinse, mesela kalbasa hansı ki bilinmirse 99% ona elə bir ki deyək ki donuzun piyini, ətini qatırlar. Düzdür mü? Bunun ucu artıq sən çəkinirsən. Bildiyin bilmədi. Çünki kalbasa çox ehtimallar var ki, əgər qardaşların indi kalbasa nələri bilmem var, yəqin ki var. Eğer o yani onlar değilse, firmanı bilmirsen, tanımırsansa yani onda çekinirsen. Çünkü ama mesela başka şeyler hansı ki bilmiyorum yağdı başka şeylerde hansı ki insanlar bugünkü gün istifade edirlər. Yani onu dəqiq olmalı. İspat olunarsa, yəqin olunarsa onda çekinirsen. Yəqin olunarsa onda çekinirsen. Ayak yolunda yani kibleye yönelmek veya arka çevirmek ancak ayak yolunda yani ihtiyacı ödeyerken ait. Hama ait değil kardeş. Çünkü Peygamber sallallahu aleyhi ve sellem bir diyor ki وَلَا تَسْتَقْبِلُ الْقِبْلَةَ بِغَائِتٍ وَلَا بِبَوْلٍ وَلَا تَسْتَدْبِرُوهَا. Yani ayak yolunda yani küçük ayak yolunda veya da büyük ayak yolunda kibleye, yüzü kibleye veya da arkası kibleye durmayın. Yani ancak ayak yoluna aitti. Deməli qardaş, sən ümumən qardaş namazda gözü yummaq olmaz. Yəni alimlər qadağan eləyib. Bu yəni namazda olan bir bidətdir. Belə bir şey yəni dəlil yoxdur. Bəzən görürsən ki, indi cemaat sual verir şeyhlara, insanlar sual verir ki, yəni gözü yumpanda elə bir ki, xuşu əldə eləmək olur. Yəni insan yani huşu Peygamber sallallahu aleyhi ve sellem sünnesine tabi olmaktadır. Ola bilər insan mesela bir an gözünü yupsun ama paslayan bu şekilde, bu harekette, bu formada olmaz. Yani namazda artık bidət eləmiş kimi dereceye çatdırılabilir. Ona göre inşallah ki gözü yupmursan. Çünkü deliller gelmiyor bu arada. Birinci növbədə yani sen ehtiyaclı adama diyen şey deyil, la filan kes ölübdür diye. Yani filan başkası götürmürsə, başkası götürmürsə başkasına vermek lazım. İsraf eləmək olmaz. Və yaxud da ki arxanda gözləyirsən Allah da yani ola bilər üçüncü uşaq ruziləndirdi. Ona giydirirsən. Orada yani tullamaq, israf eləmək, yandırmaq belə şeyler yani o cahillik dövürdü ki ölü adamın paltarını giymək olmaz, nə bilim nə, nə bilim nə. Bunlar hamısı yani xurafatlardır. Allah Teala Kur'an'da deyir ki, yani inna Allah la yuhibbul musrifin, Allah Teala israf edənləri sevməz. Yani bu da israfdır. Başka şəhərə göndər, başka rayona göndər, paltar yığ, göndər hansısa bir məsciddə ki, yani şərt deyir ki, qonşuna verəsən, buyruğa verəsən, kiməsə verəsən. Göndərirsən, o boyda kasıb qardaşları var, o qədər kasıb uşaqlar var, ailələr var, məscidlər var. Göndərirsən, elhamdülillah faydalanırlar. Ve aleyküm selam ve rahmetullah. Deməli qardaş, Rasul adı qoymaq olar, bəli. Yani, ama hədis var, Peygamber sallallahu aleyhi ve sellem, ən əfsəl adlar Abdullah nə Abdurrahmandır. Ve sonra Peygamberlerin adları, yani Rasul ümumən qoymaq olar. Rasul elçi deməkdir. Elçi yani icazəlidir. Hansı ki o peygamberler gönderilmiş Allah tarafından yok. Elçi yani bir yerden bir yere nəsə xəbər aparana da rasul deyilir. Peygamber sasam özünün rasulları olub. Yani xəbər göndərib başçılara, ülkelere. Onlara da rasul deyilir. Rasul adı koymak icazəlidir.
Ve aleykümselam ve rahmetullahi ve berekatuhu. Hadis gelir ki eve girende, eve girerken yani değilsen de giren vakit. Yani böyle umumen urf, yani insanlar arasında eve girmek, eve çıkmak nice olur. Eve girende hoca ayak adım basanda hoca o duanı eliyorsun. Mescidin kapısını açıp girende o duanı eliyorsun. Yani böyle gelir hadislerde girende gelir. Girenden sonra veya da girmemişten kaba. Mesela hadiste var ki mesela filan şey eliyse ondan kaba, ondan sonra, ama bu hoca ora giren zaman, ora giren vakt barakallah. Ve aleyküm selam ve rahmetullah. Demeli sefer, kardeş sefer namazı bakırsa hansı rahattısa, elhamdülillah şeriat Allah Teala Kur'an'da diyor ki yani Allah Teala size rahatlık istiyor, çetinlik istemir. Yani Allah Teala dinde size çetinlik, yani bu dini göndermedi ki çetin olsun diye. Sadece burada sen bakırsan hansı namazı birleştirmek, öne çekmek rahatlı. Mesela gittin Mağrib'de öyle bir elinde iş olabilir ki yolda veya seferde yağış yağır, birleştirebilmişsin Mağrib'i işe. Gözlüyorsan Mağrib'in vakti geçir, işanı uca artık Mağrib'e çekirsen. Veya da öyle bir vakti ki artık Mağrib'i rahatlı işe çekmek, bunlar hamısı yani icazəlidir. Senin rahatlığına bakır, senin vəziyyətinə bakır. Hansı rahatlı onu götürürsen, çünkü Allah-u Teala yani insanın dinde ruhsat götürmesini sevir, istiyor. Ve aleykümselam ve rahmetullah. Mezlum yani zulm olunmuş adama deyilir. Fərqi yoxdur. Her bir kese mezlum deyilebilir. Kadın mezlumdur, kişi eğer zulüm eləyər. Uşaq mezlumdur, eğer ata uşağı zulüm eləyər. Qonşu mezlumdur, eğer qonşu ona zulüm eləyərsə. Fərqi yoxdur. Mezlum adam yoldan kimse keçdi, sağa söydü, sən məzlumsan. Sən məzlumsan, yani her bir şəxs qadınından asılı olmayaraq, kişisindən asılı olmayaraq, uşağından asılı olmayaraq, heyvanından asılı olmayaraq, hamısı məzlum sayılır. Məzlumun da duası, yani Allah-u Teala kabul edir. 7 qat göydə Allah-u Teala onun yuxarıdadır. O elə bir dua eləyər, o 7 qatı hamısını dağıda gedir. Yani Allah Teala onu kabul edir. Yani mezlumun duası ilə Allah Teala arasında perde yoxdur. Yani bir baş, hatta kafir olsa bile. Ona göre insan mezlum, insanlara mezlum eləməkdən çəkinməlidir. Zülüm həqiqətən də qiyamət günü necə ki hədislər gəlmişdir, qaranlıq olacaq. Ona göre hiç kimə zülüm eləməğa cəhd göstərmə, hiç kimin haqqına da girmə. Yani inşallah ki ve aleykümselam ve rahmetullah. Borclu adam zekatını vermelidir. Bəli. Zekat başka bir şeydir. Borclu adam zekatını vermelidir. Deməli kardeş, evvelceden yani işi necə şəkildə hansı formada danışılıbsa o formada da iş getməlidir. Ve sonradan hoca artık yani iş təhvil verilen vaxtı, son vaxtı hoca verəndə işi sağ veren adam etiraz eləyirsə ki, yo, mən belə demişdim, belə demişdim. Sən də 100% bilirsən ki, yox, bu məsələ başqa cür danışılıb. Ve artık onda da sizin, sənin de heç bir şey dəyişdirə bilmirsənsə, necə dəyişdirə bilmirsən, yəni sağ ziyan olmadan, heç bir təhlükə olmadan, sağ, yani o şeyi dəyişdirə bilsən daha gözəl. Yani yox dəyişdirə bilmirsənsə, çünki əvvəldən iş necə danışılıbsa, elə formada sən aparıbsan axıra kimi, yani o adam halallıq verdi, vermədi, inşallah ki onun haqqı deyil halallıq verməməğa. Çünki iş Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, el-muslimuna alə şurutihim. Müsəlmanlar şərtlər üzərindədir. Necə şəkildə danışılıbsa o formada yani aparılmalıdır iş. İndi yəqin ki şək yoxdur ki belə məsələlərdə diqqətli olmaq lazım. Birinci növbədə belə yani yazılmalıdır, şahidlər olmalıdır. Çünki bilməlisən ki sən iş adamısan. Sən sabirsin başqa cür ola bilər, başqa cür deyilə bilər. Onda artıq eviyyəsin qabağına qoysan ki bu formada danışılıb, bu formada da biz aparmışıq işi. Bu formada danışılıb, bu formada biz aparmışıq. Onda artık söz söhbət olmur. Ona göre
Hədislər də var, ayələr də var. Borc verəndə yazın, şahidlər tutun. Bunlar hamısı nə üçündür? Hamısı şərtləri qeyd eləyin. Hamısı sahib olsun ki, artıq işin axırında, sonunda belə yəni spor olmasın deyə, yəni söz-söhbət olmasın deyə. Elhamdülillah şəriət kamildir, gözəldir. Əgər o şəkildə sən deyirsənsə, yəni o adam halallıq vermamağın o haqqı yoxdur. Halallıq verməlidir. O adam halallıq verir. Əgər sənin dediyin kimidirsə, əgər sənin dediyin kimidirsə. Xüsusən də əgər iki nəfər, bir məsələdə iki dənə spor varsa, yəni bir məsələdə əgər ixtilaf düşübsə, spor olur, bir tərəfli cavab vermək əslində düzgün deyil. İki tərəfi dinləməliyik. Yəni ona görə qazi, heç vaxtı qazinin yanına bir nəfər gəlir, deyir ki, belədir, belədir, nə deyirsə. Heç vaxtı qazi hökm vermir. Qazi deyir ki, yəni iki tərəf gəlməsə, iki tərəfə də qulaq asmasa, onda hökm vermir. Bu şəriətin qoyduğu əhkamlardır ki, çünki ola bilər ki, başqa cür olsun. Ona görə iki tərəfli qulaq asılmalıdır, ondan sonra hökm verilməlidir. Bu belə olsa daha yaxşı olar. Yəni o adamı da götürürsən, sən özün də bir elm əhlinin yanına gedirsən, bu məsələni yəni elhamdülillah həll eləyə bilərsiniz bu formada, bu şəkildə daha gözəl olacaq, sünnəyə daha uyğun olacaq. Həm də ki sən Allah Teala yəni necə buyurubsa o formada elədiyin kimi olacaqsın. Ona görə bu məsələlər xüsusən də iki tərəfli olan məsələlər, yəni bir tərəfli qəbul olunmur. Bu qayda olaraq belədir. Şəriətdə qayda olaraq belədir. Doğrusunu yenə Allah. Və aleykumus salam və rahmatullahi və bərəkatuh. Yəni bir adam elhamdülillah ibadət eləmək istəyirsə, Allaha yaxınlaşmaq istəyirsə, Allahı tanımaq istəyirsə, birinci növbədə sünnə üzərində olmalıdır. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem Muad ibn Cəbəl radiyallahu anhunu Yəmənə göndərəndə deyir ki, sən deyir ki, elə bir cemaatin yanına gedirsən ki, onlar kitab əhlidir. Avvalü mə təd'uhum iləyhim şəhadətən la iləhə illəllah. Ən birinci onları şəhadət kəlməsin, ən yuvahhiduhu, yəni şəhadət kəlməsinə çağırırsan. Yəni Allah Teala'nı təkləşdirməyə. Birinci, yəni İnsan hidayət olanda birinci tövhid La ilahe illallahı başa salırsa. Yəni sənin bugünkü gün yaranma məqsədini, ondan sonra La ilahe illallahın mənası nədir? Muhammeden Resulullahın mənası nədir? Sən bu dünyaya nə üçün gəl? Usullar. Yəni furulardan qabaq usullar olmalıdır. Allaha iman. Allaha iman nə deməkdir? Sonra peyğəmbərlərə iman, sonra kitablara iman. Quran Allah Teala'nın kitabıdır. Göndərilib dəyişilmir. Allah Teala onu qoruyur. Sonra gəlir axirət gününə inanmaq. Yəni öldükdən sonra hamımız diriləcəyik və Allah Teala bizi ibadət üçün yaradıb. Necə ki Zəruriyyət surəsində "Və mə xaləqtul cinnə vəl insə illə liyabudun." Çünki əsas olmasa furuların heç bir mənası yoxdur. Furular odur da namaz, zəkat, ondan sonra əxlaq, ədəb, əhkam, şəriət əhkamları. Amma usullar odur. Məsələn, Allaha iman gətirmək, mələklərə iman gətirmək, axirət gününə iman gətirmək. Ondan sonra La ilahe illallahın mənasını bilmək, Muhammedən Resulullahı lazımınca, layiqincə qəbul eləmək və qədərə iman gətirmək. Bunlar ancaq hansı ki qeybi məsələlərdir. Bunları birinci o adam, nə qədər adam var, yoxsa namaz qılır, axirətə inanmır. Nə qədər insan var, məsələn, bunun mənası yoxdur. Birinci usulları öyrətməlisən. Bu qayda olaraq belədir. Birincisi Allah Teala Quranda buyurur ki: "Fa'lem ennehu la ilaha illallah." Allah Teala deyir ki, yəni sən bil, Allahdan başqa ibadət olunmuş ilah yoxdur. Sonra deyir ki, günahın üçün bağışlanma dilə. Deməli günahın üçün bağışlanma diləmək ucu əməldir. Əməldən qabaq iman, usulları öyrənməlisən, qaydaları öyrənməlisən. Yəni usul Yəni 6 imanın 6 şərtini Allah Teala kimdir, uluhiyyəti, rububiyyəti, ad və sifətləri bunları öyrənəndən sonra necə ki Peyğəmbər Muaz ibn Cəbəl əgərdir onlar deyə Allah Teala'nı təkləşdirdilərsə, Allah Teala'nı tanıdılarsa fə əlimhum ənəllah iftarədə əleyhim 5 salavatın fi kulli leylə və fi kulli yevm və leylə. Yəni ondan sonra başa düşdülərsə
La ilahe illallah'ı kabul eden, ondan sonra namaz. Ondan sonra namazı öğrenirsen, Allah Teala günde 5 defa namazı bize emredilir. Birinci iman, ahiret günleri, meseleleri iman, cennet, cehennem, bunları öğrenirsen, Allah'ı tanıdırsan usul mesela sonra ise ahkamlar gelir. Yani Allah Teala namazı emirleyip sonra onu da kabul ederse önce gelir de daha zekat. Sonra Ramazan ayı sonra bacardığı şekilde hac bu formada. Barakallah. Aleyküm selam ve rahmetullah. Demeli sol tarafa elini dala koyup oturmak qadağan gelip ama sağ tarafa inşallah ki qadağan yoktu. Bir de var iki elinle dala koyarak arkaya koyarak yani oturmak bu da şeytan oturmağıdır. Doğrusunu Allah bilir. Ve aleyküm selam ve rahmetullah. İkame verilmelidir. Bile bile verilmirse belli günahtır. Şek yoktur ki namaz sahidir. Ama unutulursa inşallah ki namaz sahidi günah yoktur. Her bir emel beledir. Unutularsa günah yoktur. Ama bile bile terk olunmaz. Çünkü vacibdir. Vacibi de bile bile terk edilmek günahtır. Çünkü Peygamber sallallahu aleyhi ve sellem emir etmişti ki ezan verilsin, igame verilsin. Ve aleyküm selam ve rahmetullah. Vitir namazı sünnedi, sünnedi. İnşallah ki yani unutupsansa günahı yoktu, yok. Günahı yoktu inşallah ki. Sadece yani Peygamber sallallahu aleyhi ve sellem mesela gece namazına yatıp kalanda 11 rekat kılardı. Gece namazına yatıp kalanda gün çıkandan sonra 12 rekat kılardı. 12 rekat kılardı. Umu ve aleykumus selam ve rahmetullah. Umumen beladır da. Yani kadın fergi yoktu. Boşanan kadın olsun. Evlenmeyen kadın olsun. Mütlak velisi olmalıdır. Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurur ki La nikahe biduni veli. Yani velisiz nikah yoktu. Başka bir hadiste gelmişti ki yani batildi, batildi, batildi. Yani nikah sayılmır. Ve şek yoktu ki olmaz. Atasının icazesi olmalıdır. Atasının icazesi olmalıdır. Atası yoktursa yani en yakını oğlu yoktursa kadının oğlu Eddi Burga çatan onun kardeşi ve böyle formada gelir. Mütlak icaze alınmalıdır. Mütlak icazesi olunmalıdır. Ve aleyküm selam ve rahmetullah. Bəli, teşehhüd okunur. Salavat getirilir. Salavat ikinci de getirilir. Ama o 4 tane şeyden Allah'a sığınma akırıncı teşehhüd olur. Barakallahu fik. Ama ikinci rekatın teşehhüdünde salavat getirilir. Bəli. Ve aleyküm selam ve rahmetullah. Yani mescide girdinse Peygamber sallallahu aleyhi ve sellem buyurur. Yani idâ dakhala ahadukum fela yeclis hatta yusalli rak'atayn. Yani sizden biriniz mescide girende oturmasın hatta 2 rekat namaz kılsın. Ve yani kim mescide girerse farz namazını gözlerse melekler onu dua eder. Şek yoktu ki yani mescidler yani tikilip Allah Teala'nı zikretmek için Allah Teala'ya dua etmek için, Allah Teala'nın kitabını Kur'an okumak için ya dua ile, ya zikir ile, ya Kur'an oku ya da ki namaz kıl. Mesela mağrib namazı ile işe namazı arasında selefler namaz kılardılar. Bu vakti ya ilim meclisi ile geçirirdiler ya da ki mesela namazla. Ama girdinse namaz kılırsın belli. Dünyavi söhbətleri yani mescitte ancak yani daruri hallarda olabilir. Ama böyle yani Əsl odur ki, məscid Allah'ın zikir etmək üçün dikilib. Barakallah. Ve aleyküm selam ve rahmetullah. Yani vitrin namazı vaxtı. Barakallah. İşadan sonra işadan hardasa işadan yani kip namazına kimi de o vaxtı. Keçdiyse o acı kılmasın. Keçdiyse her ibadetin öz vaxtı var. Mesela sen sübh namazının ezanının duasını
Yani zöhür de eləyə bilərsən mi? Yox. Yani her anın, her ibadetin öz vaxtı, öz fəziləti var. Ona göre unudubsansa inşallah ki yani zərər yoxdur. Zərər yoxdur. Vacib deyil. Şək yoxdur. Qılmasan yox, qılmasan. Aleykümselam ve rahmetullah. Avtobusun kardeşi, birinci növbədə avtobusda fərz namazı qılmaq olmaz. Necə ki hədislər gəlmişdi Peygamber sallallahu aleyhi ve sellem minikdə olanda fərz namazları olmayan namazları qılardı. Bəzi rivayətlərdə gəlir ki minini qibləyə yönəldərdi, qılardı. Sonra minik hansı tərəfə yönəlirdisə ona daha acı artıq məhəl qoymaz idi. Bəzi rivayətlərdə gəlir bir başa qılardı. Amma fərz namazı gəlib çatanda isə minini saxlayardı, düşərdi və qılardı. Yəni avtobusda hava qılmaq olar, ucu artıq daruri hallarda. Şofer saxlamır, namazın vaxtı da çıxır, onda qılmaq olar. Onda da yer gəlib, yerə vurursan, əlığı, o xalça var orada, o xalçanın üstündə toz olur avtobusda. Elə oturduğun yerdə, ayağın altındakı oturduğun yerdə vurursan, və elə təyəmmüm eləyirsən. Aynaya yox, aynaya yox.